Əziz izləyicilər, Sədrət İçinət Məkəzindəyik. Şimdiyyat bazarı sıra 10-11 arası mağazı 87. 87 səhli mağazı. Bu mağazada bir-birindən gözəl stəkanlar var. Gözəl formada stəkanlar var. Yəni onları sizlərdən ötürü çəkirəm. Gözəl, çox gözəldir. Yəni, həqiqətən. Güzel formada atlar var, bak. Şuraya hamısı açılır. Böyle var, futbol aydı var. Fener Bakça, Galatasaray. Ne adı sen binalar var da, burada maşın emblemler, maşın emblemler de. Bir gün evvel çekmiş edemken bu mağazdan. Bir de çekmiş edemken. Ne adı sen var da bunu? Nesiller? Yok, lazım değil. Tatlı üstler. Benim mesi yani. Güzeldir, hazır. Hatırladım ki bu mağaza Sədrət İçinət Məkəzində yerləşir. Şinliyyat bazarında sıra 10-11 arası mağaza 87 sayılı mağaza sizlərin yolunu göstərir. Fincanların, köhnəklərin, yastıqların, boşqabların, brilyantların, saatların, hər cür sublimasyon əşyalarının üzərində çap olunur, yəni çap edilir. Məsələn, istənilən yazı. Stick on this side.